Qubada söz azadlığı və cəmiyyətin informasiya təhlükəsizliyi adlı növbəti işgüzar konferans keçirilib. Quba, Qusar, Xaçmaz, Şabran, Siyazən rayon və Sumqayıt hərbi prokurorluqlarının media ilə işləməyə məsul prokurorluq əməkdaşlarının iştirakı ilə keçirilən tədbirə paytaxt və regiondan olan media nümayəndələri qatılıb. Həmçinin məhkəmə, hüquq mühafizə, digər dövlət, qeyri-hökumət təşkilatlarının təhsil müəssisələrinin nümayəndələri də müzakirələrdə iştirak edib. Toplantıda cəmiyyətin informasiya təhlükəsizliyinin təmin olunması məqsədi ilə prokurorluq orqanları tərəfindən həyata keçirilən kompleks tədbirlərdən söz açılıb. Həmçinin media və qeyri-hökumət təşkilatları ilə kommunikasiyanın gücləndirilməsi məqsədi ilə görülən işlərdən danışılıb. Prokurorluq orqanlarının media siyasətində aşkarlıq, şəffaflıq və hesabatlıq prinsiplərini rəhbər tutduğunu, vətəndaş məmnunluğunun təmin olunması məqsədi ilə qurumun sosial media fəaliyyətinin gücləndirilməsi istiqamətində görülən işlərdən bəhs edilib. Tədbir çərçivəsində aktual kiber təhdidlər və mühüm kiber gigiyena qaydaları mövzusunda təlim keçirib. Bugün Quba şəhərində növbəti, baş prokurorluq tərəfindən təşkil olunmuş növbəti artıq sadəcə 5-ci regional konfrans baş tutmuşdur. Mənim fikrimcə, media nümayəndələri ilə söz azadlığı və informasiya təhlükəsizliyi mövzusunda geniş fikir mübadilələri aparılmışdır. Ümumiyyətlə, əhalinin baş vermiş hadisələr barədə prokurorluq orqanları tərəfindən vaxtında operativ məlumatlandırılması əsas vəzifələrdən biri kimi qarşıya qoyulmuşdur. Bugünkü tədbirdə də mətbuat və hüquq mühafizə orqanları əməkdaşların bir araya gəlməsi yani bu meselelerinin yani müsbət nəticəsi verilməsi müsbət nəticənin göstəricilərindən biridir. Daha sonra dövlət qurumları ilə qeyri-hökumət təşkilatları və bölgə mediası arasında operativ və səmərəli əməkdaşlığın qurulması məqsədi ilə fikir mübadiləsi aparılıb. Qumru Safiyeva, Xanlar Cəbrayılov, İntiraz, Quba.